Salam xanımlar, salam xanımlar, salam fəbrikçilər, hər birinizi salamlayıram. Bu gün sizə ikinci addımın start proqramını necə sifariş eləyirik, necə səbətimizə yerləşdiririk, onu izah edəcəm. Bax gördüyünüz kimi ikinci addımı keçib, məsəl üçün biz ikinci addımı birinci hissəyə, yəni 9 manatla keçdiyi üçün həmin bu məsələyə bizim addım proqramımız 9 manata gələcək. Daxil oluruq səbətə, səbətin yerini yəqin ki hər kəs bilir. Baxın bu səbət işarəsinə tıqlayırıq. Açılır belə. İndi biz burada sifarişləri 10 rubl ilə göstərir. Bir dəqiqə. Aha, baxın, biz səbətimizə məhsulları əlavə eləmişik. İndi isə istəyirik ki, ikinci addımı əlavə eləyək. Baxın, personalli aksiya bölümünə daxil oluruq. Burada görürsüz yazılıb start və ya proqrama. Start proqrama, addım proqrama. Və basırıq, bucür açılır. Çox adam səhvi harda eləyir, qızlar. Demə, keçən dəfə sizə izah eləmişdim ki, start proqramını əyəlləri sifariş eləyirsizsə, tutaq ki, ikinci addımda bizə 3 aramaniya gəlirsə, biz 3 aramaniyanı da eyni vaxtda seçim etməliyik. Ola bilər ki, seçdiyimiz ətirlərdən hər hansısa biri anbarda olmasın. Amma biz onu mütləq ki, seçməliyik. Məsələn, baxın, burada 3 siyahı verilib çünki 3 siyahıdır. Bu 3 üç siyahıdan üçündə də əslində eyni məhsullardır. Baxın, 9 manatla sizə göstərdim ki, keçib bax 3 ətirdir, hərəsi 3 manata gəlir. 3 dənə 3 9. Baxın, bax məhsullara baxırıq. Bu cürnü yazılıbsa, bax indi bax belə. Mən baxım görüm hər hansı bir olmayan ətirimiz varmı? Yoxdursa, hamısı var olmayanda qara ilə yazılır ki, bu ə, ətir yoxdur. Baxın, biz tutaq ki, bu ətri lilaqı istəyirik. Burda plus var. Plusu tıklayırıq. Baxın, artıq ikinci ətri burada tıklaya bilmirik. Problem nədə yaranır? Xanımlar bir də nə bunu tıklayırlar, keçirlər. Elə bilirlər ki, seçdilər. Artıq bu ikisi unudulur. Bu iki, ikinci siyahını açmırlar. Baxın, bu ikincidə və ikincini də açmaq lazımdır. Artıq görürsüz, burada da seçim eləmək olar. Baxın, məsəl üçün mən indi burdan tutaq ki, bunu seçmək istəyirəm. Aquvanı seçmək istəyirəm. Yenidə plus işarəsinə basıram. Sonra isə təzədən yenidə spisk 3-ə daxil oluram və üçüncü ətrimi də mən burdan seçirəm. Baxın. Məndə onu da sizə göstər. Tutaq ki, bunu seçirəm və 1 minut qnobkasını tıklayıram. Həmin seçdiyim bu 3 üç ətir, üçü də və korzinkaya daxil ol. Üçü də mənim səbətimə baxın əlavə olundu. Görürsüz? Hər üçü səbətimə əlavə olundu. Yəni mən aksiyanı düzgün seçdim. Hər üçünü seçdim. İndi səhv eləyənlər harda? Səhflik eləyirlər. Necə olur ki, onlar ə, səhv eləyirlər? Onu sizə izah eləyəcəm. Yenidə daxil oluruq start proqramına. Baq dediyim kimi, tutaq ki, baxın, berqamotu seçdi, primenit eləyir. Bax, bu cürdə göstərilir. Siz məhsulu ə, səhv seçimi sizə deyir. Prodazçıdır Basır, keçir səbətə, səhvi üzə eləyir, sonra bizə deyir ki, firma vermə. Baxın, göstərilir ki, bir dənə ətirdir. Bax görürsüz, bir dənə seçəndə bunu bizə bir dənə verir. 3 dənə seçəndə 3 dənə verir. Əgərlərin mən səbətimə məhsulun birini əlavə eləyib ikisini əlavə eləmirəmsə, şirkətə demiş oluram ki, mən bundan atqaz eləyirəm. Yəni mən bundan imtina eləyirəm. Mən bu start proqramının çünki 3 dənə aramaniyanın birini istəyirəm, xini istəmirəm. Növbətidir. Fə, əgər siz bu sifarişi bax bu qayda ilə bir dənəsini seçib təsdiqləsəz, növbəti kataloqda aramaniyanın o biri 2 dənəsini ala bilmərsiz. Mümkün deyil, çünki siz artıq ondan imtina eləmisiniz elanmısınız. Mütləqdir ki, start proqramını seçdiyiniz zaman üç məhsulun, əgər onlar neçə məhsuldur, 3dür, 4dür, 5. neçə dənədirsə, onların hamısına seçim eləyəsiz. Hətta olmasa belə, indi bu günləri bizdə bütün bu ə, hamısı var. Mən sizə olmayan da necə olur, onu göstərə bilmirəm, amma növbəti dəfələrdə inşallah ki, mən sizə izah eləyəcəm ki, ə, məhsul olmayanda onu necə seçirik necə edirik? Gələn dəfə onu necə səbətimizə əlavə edirik. Bax, ikinci şaqın vurulması, seçilməsi qaydası belədir.